Lənkəran şəhər sakini Murad Səlimov Lənkəran rayon məhkəməsindən və Lənkəran rayon icra şöbəsinin qanunsuz hərəkətlərinə şikayətlənir. Belə ki, məhkəmədə Murad Səlimova qarşı iddia qaldıran Elnur Əliyevin ərizəsi əsasında Lənkəran rayon məhkəməsinin hakimi Ersin Kazımov qərarat qəbul edib. Qərarada görə Murad Səlimovun xüsusi mülkiyyətində olan avtomobilin üzərinə həbs qoyulmuş və avtomobillə bağlı müəyyən hərəkətlərin edilməsi mülkiyyətçi Murad Səlimova və Allah şəxslərə qadağan edilib. Qərarın icra edilməsi ilə bağlı Lənkəran rayon icra şöbəsinin icra məmuru Kamran Amanov Murad Səlimovun evlərinə gedib. Qəribəti odur ki, icra məmuru məhkəmə aktının tələblərini doğru dürüst icra etmək əvəzinə qanunun tələblərini pozaraq şəxsi mülkiyyətində olan avtomobili götürmək qərarına gəlib. Qərarda görə avtomobilin üzərinə yalnız həbs qoyulmalı və istifadəsinə qadağa qoyulmalıdır. Avtomobilin götürülüb harasa yerləşdirilməsi isə qərarda göstərilməyib. Buna baxmayaraq icra məmuru avtomobili zorla Murad Səlimovun həyətindən götürərək başqa bir yerə yerləşdirib. Yaranan vəziyyət təsdiq edir ki, icra məmuru qanunun tələblərini açıq-aşkar pozub. Məsələ ilə bağlı qarşı tərəf mövqeyini bildirə bilər. Mövzunu diqqətdə saxlayacağız.